Salam dəyərli izləyicilərimiz, dəyərli müştərilərimiz. Bu gün sizin üçün Binə Safxoz ərazisində 218 nömrəli məktəbə yaxın Ülvi inşaat zonunda 84 saylı bağçanın yanında, Al Marketin yanında birinci, ikinci obanın tən ortasında dəyərli izləyicilərimiz 1.5-də 3 otaqlı həyət evimizdən sizi tanış edəcəyik dəyərli izləyicilər. Evimizin qiymətini öncədən, əvvəlcədən deyim, 58 min əşyasızdır. Elektron çıxmaq şərti ilə. 63 min isə tam əşyalı dəyərli izləyicilər. Evimizin üz görünüşü həyətimizin tam qayda alır qardaşım. Evimizin qaz işığı, suyu, hamısı tam olan mövcuddur. Evimizin yanına keçid var. Kombi, bütünlük çıxaran akdenli yerimiz də var. Evimiz koridor sistemlidir. Həyətinə bir dənə maşın girəcək həyətimiz var. Dəyərli izləyicilər, gördüyünüz kimi evimizin koridoru aboy kağızlarına kimi vurulub. Sol tərəfdə mətbəximiz yerləşir. Dəyərli izləyicilər, zəhmət olmasa qardaşım, sənə də izzət verdim. Mətbəximiz. Sol tərəfdə yataq otağımız. Sanitar sanuzel ikisi bir yerdə. Sağ tərəfdə bir otağımız. Dəyərli izləyicilərimiz, bu da evimizin zal hissəsi. Laminatına ilə vurulub, divar kağızı, kondisioner, televizyon, hər şey var evdə, yaşayışlı evdir. Dediyim kimi, qiyməti 58 min, əşyasız elektron çıxmaq şərti ilə 63 min manatdakı tam əşyalı dəyərli izləyicilər. Alanın da, satanın da Allah xeyrini versin inşallah.